Teşekkür ederim şayəyə çatdırdığı maraqlı məlumatlar üçün. Biz sizə keçid alırıq elə son illərin belə deyərdim ən aktual sosial şəbəkəsi olan Instagram'a. Instagram filtrlərindən danışacağıq. Bilmirəm sənə nə dərəcədə maraqlı mövzudur. Yəni xanımların daha çox istifadə etdiyi bir formatdır bu. Instagram filtrləri yerləşir Instagramın story bölməsində. Yəni tarixçəsində belə deyək. Və bilmirəm bu nədən irəli gəlir, amma bu filtrlərlə biz özümüzü daha gözəl hiss edirik indiyə. Psixoloqlar indi analiz edəcəklər. Ümumiyyətlə sosial şəbəkələrin və daima orada öz şəkillərini paylaşan insanlarda müəyyən problemlər var. Bunu demək lazımdır. Nəyə görə? Yəni mən bunu qəlizləşdirmirəm, radikallaşdırmıram. Başqalarına bir qədər bəyəndirmək istəyir. Daha gözəl görsənmək. Bu artıq görünür, çox analiz eləsin, gedib çıxacaq uşaqlığa. Yəni, indi insan daima diqqət istəyir, daima nəsə yazsınlar, daima like görmək istəyir, daima şərh görmək istəyir, daima öz gözəlliyi üzərində eksperimentlər aparıb bir dəfə gözü belə, urnu belə, saçı belə. Bununla diqqəti çəlb etmək istəyir. Amma yalnız Instagram filtrləri deyil, elə müxtəlif proqramlar olsun, vasitəsilə yəni biz də o şəkilləri filtrdən keçirib gözəlləşdirib orada paylaşırıq. Niyə axı? Bu real deyil. Real necə varsan elə olmaz. Kimi aldadırsan? Özünü yoxsa sonra? Yox, bunu mənə demə. İlk növbədə özünü aldadırsan. Mən çalışıram ki, şəkillərə toxunmadan olduğu kimi bir qədər tonlar, rənglər. Söhbət səndən getmir, ümumiyyətlə deyirəm. Ona edən insanlar. Elə insanlar var ki, həqiqətən də, yəni elə bir səviyyəyə çatdırıblar ki, bunu artıq həyatda görəndə çalışırsan oxşar nələrsə nöqtələr tapasan ki, yəni bu şəkildəki kimdir, həyatdakı kimdir? Bunun bir neçə səbəbi dediyim kimi psixoloji məqamlardır. İkinci isə bəlkə də bekarçılıqdır. Gəlin baxaq. Sosial şəbəkələrdə sadəcə bir neçə dəqiqə vaxt keçirdikdə belə qarşımıza onlarla gözəl, qüsursuz simalar çıxır. Təbii ki, burada qəribə heç nə yoxdur. Amma söhbət filtrlə simalardan gedirsə, onda qüsursuzluq anlayışı aradan qalxır. Heç düşünmüsünüzmü? Bu filtrlar özünüzlə bağlı düşüncələrinizə necə təsir edir? Instagram filtrlarından istifadə edirsiniz? Bəli, hazırda edirəm. Müəyyən bir üzvünüzə hissən bəyənmirsiniz deyə, ya necə? Əslində bəyənməmək deyil, sadəcə insan özünü filtrdə daha qəşəng görür və özgüvəni artır. Özünü o şəkildə təsəvvür eləyərək çölə çıxırsan və deyirsən ki, ayda mən beləyəm də, yəni. Beləsi var özünü gözəl göstərmək üçün effektlərlə, kamera effektləri ilə istifadə edirlər. Amma məsələn, canlıda görsən ki, bu insanla, məsələn, bu insan o deyil də, yerlə göy qədər fərqi var onun. Görünüşcə deyil də, sadəcə arxa fona verilən effektlərdən istifadə edirəm. Yəni, bir ton dəyişikliyi olsun, yəni üzə heç bir. Yəni, öz fikirlərini necə edə bilərlər, amma mən yaxşı baxmıram da, istifadə etmədiyim üçün. Bəli, istifadə edirəm. Müəyyən bir üzvünüzdə bəyənmədiyiniz sizə var? Aha, bəli. Məsələn? Məsələn, üzümdə bəzi qüsurlar var, onları istəyirəm görünməsin. Belə başqa bir kompleksim yoxdur. Düzdür, şəkillərdə dəyişikliklər etmək olduqca köhnə texnologiyadır. Ancaq gözlərimizi, burnumuzu, çənəmizi, qısası simamızdakı ən incə detalı belə dəyişmək heç vaxt indiki qədər asan olmayıb. Bunu estetik əməliyyatlarla, müxtəlif kosmetoloji prosedurlarla etmək günümüzdə adi hal alıb. Ancaq daha sərfəli yol virtual filtrlərdən istifadə etməkdir. Bizi müəyyən müddətdə xoşbəxt eləyə bilən bu effektlərdən asıllıq real simamızı xatırlatdıqda xoşa gəlməz düşüncələr yarada bilir. Psixoloq Tahibə Quliyeva deyir ki, bu üsul insanlarda təşviş pozğunluğuna belə səbəb olur. Bu, insanlarda bağlılıq yaradır. İnsanlar artıq özünü olduğu kimi görmək istəmir və tanınmış simaların istifadə etdiyi filtrlardan istifadə edirlər. Bilirsiniz ki, Instagramda artıq bir çox bloggerlərin, influencerların tanınmış simaların filtrları yaranıbdır və insanlar da istəyir ki, hansı ki məşhura oxşamaq, o filtrlardan istifadə edirlər. Bəli, bu, bunun müsbət tərəfidir. Lakin bunu artıq geniş şəkildə istifadə etmək, hər halımızı insanlara belə deyək də, bağlamaq, yəni hər gizlətmək özümüzü bir növ özümüzə qarşı artıq psixoloji problemlər yaradır, yəni özünə inamsızlıq yaradır. Sosioloq Üzeyir Şəfiyevin sözlərinə görə, filtrlərdən istifadə hər kəsin şəxsi seçimidir. Amma müasir dövrümüzdə filtrlərdə asıllıq yaradaraq cəmiyyət üçün təhlükə doğura bilər.
Bir çox insanlar təqlid təsirinə malik olduğuna görə, imitasiya təsirlərinə malik olduqlarına görə, onlar başlayırlar həmin insanların həyatlarını bir növ imitasiya etməyə, təqlid etməyə, onları yamsılamağa və öz həyatları yaddan çıxır. Ona görə bax sosial şəbəkə vahidlərindən istifadə edənlər məqsədə uyğun olardı ki, ümumiyyətlə bu paylaşımlara, bu təqdim olunan paylaşımlara biraz selektiv yanaşsınlar. Özümüzü başqaları ilə müqayisə etmək, başqalarına bəyəndirə bilmək məcburiyyəti zamanla bizi çox yorur. Həmin yorğunluq sosial şəbəkələrdə alacağımız nə bəyənmə sayına, nə də gözəl rəylərə dəyir. Odur ki, özünüz olmaqdan sizi narahat etmədiyi müddətdə qüsurlarınızla barışıq olmaqdan çəkinməyin. Nəzrin Malik, Orxan Ağazadə, Zaur Haşimov, Tele Səhər.